Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün oktyabr ayının 2-si 2025-ci il. Əziz qardaşlar, yeni qrup açmışam. Kim istəyirsə mənə yazsın, sizi qrupa qoşum. Bütün satılan heyvanlardan da məlumatınız olsun. Əziz qardaşlar, buyurun baxın, bax belə 3-cü qarna dişi balalı bir inək satılır. Mal çox iri bir maldır. Telefonda hələ biraz balaca düşüb. Südü səhər axşam hal-hazırda mal sahibinin dediyinə görə 21-22 litr. Qiyməti 4700 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Heyvan da maşallah olsun gördüyünüz kimi super bir maldır. Göz qabağındadır. Kim almaq istəyirsə əlaqə saxlasın. Ünvan da Cəllabad rayonu. Almaq istəyənlər gəlib gedib yerində də sağıb, yoxlayıb ala bilər. Gördüyünüz kimi super bir maldır. Mal da göz qabağındadır da. Real alıcılar gəlib getsin, yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm.